Hədislərdə var, Ağa Rəsulullah kəlamlarının birində buyurur, Kün li dünyak kəənnəkə təişu əbəda və kün li ahirəti kəənnəkə təmutu qada. Dünyanın üçün elə yaşa ki, sanki əbədi qalacaqmış kimi. Yəni, əgər bir insan bir yerdə əbədi qalacağını düşünmüş olsa, həmişə öz işində və öz işinin ardında olar. Buyurur, dünyanın üçün elə yaşa ki, sanki əbədi qalacaqmış kimi, amma ahirətin üçün elə yaşa ki, sanki sabah öləcəksən, dünyanı dəyişəcəksən. Yəni, insan bir yerdə əbədi qalacağını düşünərsə, təbii ki, həmişə işində gücündə olar. Amma sabah öləcəyini düşündüyü halda, mütləq şəkildə insan bütün işlərinin fərqinə varacaq, hesab kitabına varacaq.